biz avqustun 14-ü getdik Hongkonga, Bakıdan. Mama çünkü əvvəllər həmişə gəlirdi, sonra Covid-ə görə gələ bilməmişdi 2 il. Biz Hongkongda bir ay yaxşı vaxt keçirdik. 26-sı sentyabrın qayıtmalıydıq səhər. 10-da mamanın halı xarab oldu. Axşam saat 10-da çıxmalıydıq Bakıya. Və düz 10 günə maman vəfat etdi. Son sözü nə oldu? Son sözü mənə dedi ki, uşaqlar üçün bozbaş pişirmək yaddan çıxartma. Bu axırıncı sözləri idi mamanın, demək olar ki. Bir-iki dənə sözləri vardı ki, Mahir nəvəsi də mənim oğlum, Mahir çıxıb necədir filan soruşdu. Sonra dedi ki, uşaqlara bax, dedim, niyə yaddan çıxartmalıyım ki, mənə nə olub ki, sənə nə olub ki, özün gələrsən pişirərsən. Bu onun sözləri oldu. Biz həkimlər nə dedilər onun səhhətindən bağlı? Böyrəkləri, işte, böyrəklərinə görə də ürəyi dayandı. Bütün orqanları dayandı da birdən. Amma hamı bilir, bizim ailəmizdə biz belə fikrə gəlmişik ki, mama papanın rəhmətə getməyindən sonra yaşamaq istəmək. Mən 9 ay da keçməyib də papanın rəhmətə gedəndən. Ona görə biz bilirik ki, mama çünki həmişə ömrü boyu, necə deyim, güclü adam olub. O istəsəydi, yaşaya bilərdi. Mənə elə gəlir. Səhətinə bağlı yer ki, müəyyən elədi. Ailəsinin qərar verdi ki. Əlbəttə ki, mənim papam da oradadır. Yəni, mamanın maması da oradadır, papası da oradadır, atası da oradadır, qardaşı da oradadır, mənim papam da oradadır. Mama, yəni, söhbət heç vaxt ola bilməz ki, ardası başqa yerdə olsun. Yəni, əgər siz soruşursunuz ki, əgər Hongkongda istəyirdik ki, qalsın ya yox, o söhbət vabşi aparılmıyor heç vaxt. Və bu birinci dəfədir ki, tarixdə Hongkongdan bura Azərbaycanlı dəfin olmağa gətirilir də. Yəni, çox çətin oldu, amma düzəldim. Amma Allah adamıydı da. Heç kim inanmırdı. Meçiddə daha adamlar özləri də inanmırdılar ki, Hongkong Hongkongda biz bütün kağızları düzəldə bilib Bakıya gələ biləcəyik. 3 gün, yəni 2 gün.